İsrail Müdafiə Qüvvələri Qəzza zolağının cənubundakı Rəfah sərhəd keçid məntəqəsinin Fələstin tərəfini nəzarətə götürüb. Sərhəd keçid məntəqəsində nəqliyyatın hərəkəti və Qəzza zolağına humanitar yardımın çatdırılması dayandırılıb. İsrail Müdafiə Qüvvələri Rəfahda Həmas hərbi obyektlərinə zərbələr indirdiyini, bölgədə quru əməliyyatı başlayandan bəri 20 silahlı radikalı məhv etdiyini və 3 tunel şaxtasının aşkarlandığını bildirib. İsrail qoşunlarının Rəfaha hava zərbələri də davam edir. Ərəb mediasının məlumatına görə yaşayış məhəllələrinin bombalanması nəticəsində azı 8 mülki şəxs həlak olub. Rəfahın şərqində yaşayış evinin partladılması zamanı bir neçə nəfərin, qərbində isə təxminən 5 nəfərin öldüyü barədə məlumat verilib. İsrailin baş naziri Benyamin Netanyahu bildirib ki, ölkənin hərbi kabineti İsrailli girovları azad etmək üçün Həmasa təzyiqi davam etdirmək qərarına gəlib. Onun sözlərinə görə təklif olunan atəşkəs İsrailin tələblərinə cavab vermir. Bununla belə Netanyahu danışıqlara nümayəndə heyəti göndərmək niyyətində olduğunu bildirib. Yüzlərlə İsrailli isə Təl-Əviv küçələrinə çıxaraq hökuməti Həmasın atəşkəs təklifini qəbul etməyə çağırıb. Etirazçılar Təl-Əvivdə əsas magistral yolları bağlayıblar. Xatırladaq ki, ötən gün Həmas Misir və Qətərin Qəzza zolağında atəşkəsin təmin edilməsi üçün təklif etdiyi layihə ilə razılaşdığını açıqlamışdı. Qəzza zolağında atəşkəs sazişi layihəsi anklavda saxlanılan bütün İsrailli girovların azad edilməsini nəzərdə tutur. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər.